Sen de lider, sabah sen. Bekle. Buranı okursan böyle kalırsan. He, buyurun buyurun, sizden değilim. Buyurun buyurun. İndi yok. Haberdarlık gelmedi canlı açan. He, onu diyerek. Ne olur? Yemene haberdarlık gelmir deyir. Haberdarlık hiç kese gelmir. Deyir ki kız deyir bütün gün deyir canlı doğumda sen aktarmışsın. Tüm gün deyir. Koy görün mene gelip bak indi. Koy bakalım hem şey gelir. Dedim baktım deyir yok oydum. Dene gözde. Benim şey olar. Belki hem siz ispam olsun da ispam. Aktaran gel kapıda. Hanım ambreyi kapsayanda izliyorum. Ne? Ambreyi kapsayanda değil. Halımı saçın bitirdikten sonra saçın aktarma uygun halıma renk seçeceğim. Nece olacak? Yazırlar ki salam Əfruz xanım yox. Hayca mənim. Buradadır. Mən buradayam. Salam. İçin için deyinirəm bu saat. Kim özünə xəbər gəlmək istəyir o vaxt deyirsiniz. Sən də tərsini oxumaqdan millətin ömrünü yedin ya. Onlar başa salır. Siz özünüz aktiv eləyin. Fruz xanım yox. Mən izlədiyimə görə aktivə qoymuşamdır. Bildirimlərə də verirsən və sən də səhər gəlir. Hə, hə, girirsiniz telefonunuza. Deyə soruşma. Kim o məlimə belədir. Bir dənə əri qoymuşsun. Sən əllə əridir bala. Yox. Qızlar əllə əridir tapmışsın. Quşqanı gözüm. Palazı paltarızı. Kaşlokunuzu, sümkanızı. Bəyəxsonun üçü də bilirsin əllə əridir. Onsa bizim işimiz polislər bilirsən. Kamera kurulsun. Ben dediğimi değildi. Kameranın en yakışını size bütün otaklara bir ağzınızın içine geçer istesin. Ama indi yok. İndi remont gelir. Bir siz de harada remont gelir. Sakit durun. Hiç ne istemeyim benden. Kimle deyip deyirim dinmeyin. Hiç ne istemeyim uşaqlar deyirim. Hiç ne istemeyim. Sen remontu kurtarmadın. Deyirim buradan çıkıyor. Başka bölgeye gideceğim sonra. Yer götürməyə. Ne deyirsən? Dünən kızdan barışdım. Hansı kızımla? Ay yok. O harika getmək istedim. Deyir gedim mağazaya. Öz başına koymam da. Deyir ki, getdi bir dənə dükkana göndərdim. Bir şeye getdi, bir şey aldı, getdi. Pulun yarısı getdi. Bir dəfə getdi, bir şey aldı, getdi. Bir də gördüm bir sumpa gətirib. Ondan sonra hissi soydu. Deyir, bu yapıyoruz hanım. Ərəb kişi tapılır burada. Ne bir Ərəb kişi geldi. Yok, Ərəb kohum olmadı, olmaz. O biz değiliz. Orada aşağı biz diyenler var, yine şeyler. O buralara gelse ne olacak benim işim orada bilmiyorum. Tanıyorsunuz? Yok, oradan tanış olmuş. O deyip gelin Bakıya, kızım üniversitede okuyor orada. Atası da tek koymuş. Burada gelir, el belə qalır, el eşiği oradadır. Mən TikTok'uma kim bakacak bilmem.
Orada Sevinç xanım var, mənim tələbəm olur. Sonra buradan tanıdığım kız var, Mirzadə. Beş de gəldim bura. Moderatordurlar da, indi göğe baxmırlar mənə. Bir balyaj yığırsınız. Yox, Milirov'da yığırıq. Milirov'da yığırıq ama az forması. Milirov bundan da kadar. Elim güzel de, kız hanım. Yoksa eli değil kalın. Elin. Güzeldi. Korktu mu? Dedim üstünde çok şeytan var. Peki. Müziği sattı. Korkma, geç tez hak yerim tasır. Burası bir tane ona yanlam ki o 25 illerden günahsız yatanlar falan olan neler olsun. Olamayınca olur. Mirzezade deyir, kulağım da gözüm de sizdedir. Bildim öyle dersin demesin. O da çarlabası. Kaçmazdan var, kaçmazdan. Kaçmazlar var. Kaçmazlar sesleri çalışır. Kaçmazlar. Çalışır. Kaçmazlar. İnansız çoxu gizdim, baxın. Yuxardan. Hmm. Əfruz xanım danışır ona görə. Yuxardan baxanlara da mən yuxardan baxsaydım kəşke. Deyir təzə TikTok açılır. Deyir səhə baxanlara sən də qıraqdan yuxardan baxsan. Yuxardan aşağı baxsan. Mirzəzadə deyir, hə, mən də idarə, məni idarə edərsiz. Gəl, gəl, gəl. Təzə cəlimi düzəltmişəm. Əlimi nə edeyim? Plastik əməliyyat elədim. Şalala xanım, şalala. Bu uzun uzun nədir böyle verirsiniz? Balacaları verir, balacalar qutardı. Kəsməyə də hayfım gəlir. Hay can, nə idi diz deyin. Mən bəs edir. Bəs edin, məsəl olun. Var payda, ama uzundur. Olsun ki, qafir. Bölüm. Nurayna xanım deyir ki, elə bilin biz gəlmişik. Elə, elə. Var Ev yoktu. Siz gelin, ben başkasını tapacağım. Beni çekenden sonra bağlayaram, ağaranda siz açanda açarım. Ayda, bu ne edersiniz? Kessiz yazılır, hem de söhbət olanda el olur hanım. Ne deyik ki? Geri oxuyun. Tabii ki o mənə yazdı, sizə yoxdur. Siz mən idarə edərəm kimi deyirsə, olmuyor. Gözümdə, qulağımda. Mən de o başa düşmədim. Siz elə bu şeydir, tərsini oxuyub, heç anlatın, mən de bu sizə qızaq. Onlar özəl, o dərsiyəni mən dizimdə çalışıram ki, zərbə edəcəm. Əlçəm, dərşətsən. Üçə orada bilirsiniz necə olub? Hamı üçün mehribar, hamı üçün... Hə, bir ailə kimi. İki cavab mənə yazdı. Olur, olur, mənim bəxtim nədir? Hamı hara gedirəm, bir ailə kimi. Saşa deyir, balyajdır. Hə, biraz qırışın, resim qalsın. Hə, arada dalaşmaqlarını. Arzum deyir, mənim salamımı çatdır. Əfruz xanım, salam deyir. Xoş gəldiniz, köhnələr də var ya burada. Mən burada dedim xanım, dedim. Burada mənimlə bərabər dur, bayanaş xanımlar da var. Çox sağ olun. Artego məhsullarını dostlar, Artego'dan başqa toz yoxdur. Yəni, hər saça gedən, hər saçın çəmini tutan, hər saçı ağardan, ağ sarı, ağ saçları belə, ağ, yox, yox, ağ, yoxsa qara saçlar, qara saçları belə açan, yandırmadan, zədə olmadan açan, gördüm, biri var idi, birini bıraksın, birini bıraksın. Bir salamlar, salamlar. Bizden de size salamlar. Ne yaman çatın yere gelip şimdi? Adam azın Gardabani. He, onları oku. Gardabani de, he kızlarımız da. Neyse, öpürem size. Ağzım salın. Ay şey, hayale. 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 Yetersen ha hayale. Saklar, maman. Nesil, kök. Hamsın, bilmiyorum hamsın bir soruşum. Hamsın görmüşler sahneyi. Ama
Təzəsini aç, açalım göstər. Göstər, göstər xanım, zəhmət olmasa düz üstünün yazısına qədər göstər. Xanım, saçın qalınlığı yaxşıdır. Maşallah, yaxşıdır, hiss edirəm. Mən də kürəyimlə buçlanır. Xanım mənə deyirdi, baxın. Hə, maşallah, tez ol, tez ol, tök tökün, tez ol. Sən qarışdın. Çox sağ ol. Bol barmaqlarım görünür. Sağ ol barmaqlarım. Hay can. Geliyorum. Alo. Bəli, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Aha, danışmışdıq. Hə, əcəmidən necə çıxmalıdır? Ay xanım, ay gözəlim, ala izah elə, mikrofonun çöldə izah elə, qapının ağzında git. Alo. Göster, göster, göster. Baxın. Kes, kes burada kes. Göster, bax. Artıq qoydu. Hə, hə. Qarşı blok edirlər. Yaxşı, yaxşı. Tamam, tamam. Qurallar da. Hamısına, evdəkilərə. Yaxşıdır. Həyat qızı yox. Həyat. Hə, deyir uzaqdan çək baxım darıqdan. O verir mi? Yollar bağlı zahir görüşə bilir. Smiley-lər atdı, öfici şəkilləri. Sağ ol, sağ ol, sağ ol, canım mənim. Bir dənə sən, bir dənə həyat olsun, həyat saçın qarşı. Çox gözəl insansın. Şükür ki, sizinkimi mənim. Əlləri qızıldan bacım. Əlləri qızıldan bacım deyir. Sağ ol, sağ ol. Sizə hamısının bacısı olmuşum. Valla, yaddaş öğrettikçe qolumlaşmışıq, Allah'ın şəhid batısı yazıb, ürəyi qızıl xanımda. Sağ olun, sağ olun, sağ olun. Bu bir saçı dəyən kimi adamın əlini yandırmıyor. Yok, bu yandırmıyor. Yandırmıyor. Bir tane asistiyeli əlcəklə çəkərəm. Yine yok. İnanırsınız, Artekodan neler gönderirler. Baxın, baxın. Hə, şeydi. Ay xeylə, o gülməli şeyi danışım. Pis başa düşərlərə deyirsən sənin əlin mənim. Özü gülmək şəkil atalım. Danışım, danışım, baxın. Mən tez-tez onu deyirəm, burada da deyirəm. Xəyalə gələ qonaq getmişik. Getdik, gördük ki, masterclass deyirəm də Gürcistanda. Xəyalə dedi ki, otel nədir, zat nədir, mənim evimdə qalasınız. Həmən xəyalədir bu. Yemək, içmək, nələr elədi, öz videosuzlar da var da, necə qarşıladı bizi, dəstə tıfaq tələbələrini də yığıb aparmışam. Biz də bunlarda qalmışıq, yoldaşı da yoxdur, Türkiyədədir. Üç uşaq, nə bilir, biz bir sürüyüz.